Tovuzda bir şəhər və 4 kəndə əhatə edən ümumi uzunluğu 36 kilometr olan avtomobil yollarının əsaslı şəkildə yenidən qurulması işləri yekunlaşmaq üzrədir. Uzunluğu 17 kilometr olan Əyyublu kəndinin 4,4 kilometr uzunluğunda Aran kəndinin, 7,6 kilometrlik Qovlar şəhərinin, 2 yaşayış məntəqəsinin həmçinin uzunluğu 5 kilometr olan Aşağı Quşçu və 2 kilometr olan Köxənəbi kəndlərinin avtomobil yolları 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulur. Nəticədə 30 mindən çox əhalinin Bakı, Ələt, Qazax, Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yoluna çıxışı asanlaşacaq.